Bəli, Ağ Evin Milli Təhlükəsizlik və Kommunikasiyalar üzrə koordinatoru John Kirby daimi təmasda olduqları İsrailin özünü müdafiə edə bilməsi üçün əllərindən gələni etdiklərini bildirdi. Bildirilir ki, Yaxın Şərq və Qərb ölkələri İranın İsrailə cavab hücumunu gözləməkdən narahatdırlar. Ağ Evin Milli Təhlükəsizlik Kommunikasiyalar üzrə koordinatoru vaxt və kəşfiyyat məlumatları ilə bağlı təfərrüatları açıqlamadı. Bölgədəki vəziyyəti yaxından izlədiklərini deyən Kirby, Prezident Joe Biden'in Milli Təhlükəsizlik Qrupuna gün ərzində dəfələrlə məlumat verildiyini vurğuladı. John Kirby həmçinin bildirdi ki, ABŞ-nin İrandan İsrailə qarşı cavab gözləməsi fonunda regiondakı öz hərbi imkanlarının vəziyyətini qiymətləndirilməməsi ehtiyatsızlıqdan olardı. İrandan İsrailə qarşı mümkün hücumun əhatəsi ilə bağlı isə danışmayan John Kirby, ABŞ-nin İsrailə dəstəyinin sarsılmaz olduğunu təkrarladı və bu öhdəliyi ciddi aldıqlarını vurğuladı. Qeyd edim ki, Amerikalı rəsmilər İranın ən azı 100 pilotsuz uçuş aparatı və çoxlu raketlərlə İsrail daxilindəki hərbi hədəflərə hücum edəcəyini bildirmişdir. Rəsmilər İsrailin bu böyüklükdə hücuma qarşı özünü müdafiə etməsinin çətin ola biləcəyini bildirmişdilər. Amerikalı rəsmilərin sözlərinə görə İranın daha kiçik miqyaslı hücumu keçə biləcəyi də istisna edilmir. Bu arada ABŞ Dövlət Departamenti öz vətəndaşlarına yenidən xəbərdarlıq etdi ki, İsrailin böyük şəhərlərindən kənara çıxmasınlar. Çünki böyük şəhərlər havada raket və raketləri zərərsizləşdirən dəmir günbəz adlı raketlərdən müdafiə sistemi ilə daha da yaxşı qorunur. ABŞ-nin müdafiə naziri də İsraili həmkarı ilə danışdığı zaman ABŞ-nin İran və digər əlaqəli qrupların təhlükələri qarşısında İsrailin müdafiəsinə sarsılmaz dəstəyini çatdırıb və qeyd edilir ki, İsrailin İranın hücumlarına qarşı müdafiə etməkdə ABŞ-nin tam dəstəyinə arxalana bilərlər. Sonda onu da qeyd edim ki, ABŞ Prezidenti Joe Biden də ölkələr arasında diplomatik səviyyədə və İsrailin Qəzza zolağındakı hərbi əməliyyatları ilə bağlı yaranan gərginliyə baxmayaraq, Vaşinqtonun əsas regional müttəfiqinə, yəni İsrailə dəmir dəstəyini vəd edir. Vaşinqtondan çatdıracaqlarım bunlar idi. Söz təkrar sizdədir.